xeyir olsun birlikdəni sevə-sevə izləyən əziz tamaşaçılarımız. Bugün də çox maraqlı bir verilişlə evlərinizin qonağıyıq. Bəli, bugünkü mövzumuz nədir? Sevgidən nifrətə bir addım. Bəli, sevgi şirin vüsaldır, sevgi istirabdır, sevgi əzabdır, sevgi insana gələndə daha da bax belə gözəlləşir. Bəli, sevgi nifrətə çevriləndə nələr baş verir? Bu barədə danışacağıq və insan sevəndə necə olur? Ayrılanda necə olur? Bu haqda da birazdan bizim dəyərli qonaqlarımız danışacaq. Bəli, əziz tamaşaçılarımız və bəzi tanınmış simalarımız var ki, onların da başına hansı hadisələr gəlib, sevginin qurbanı olublarmı, sevgiyə qurban olmayıblarmı, onların sevgisi nifrətə çevrilibmi, yoxsa çevrilməyib. Bu haqda da açıqlama verəcəm. Bəzi insanlarda olub ki, bizim çıxıram haşiyə, məsələn, bizim dəyərli sənətkarımız, gözəl qarmon ifaçısı Gövhər xanımın bilirsiniz ki, böyük bir sevgi yaşayıb, amma onun övladları böyük ola ola o ayrılıb. O da nədən olub? Xəyanətə, onun həyat yoldaşı ona xəyanət eləyib. Bu barədə də birazdan sizə açıqlama verəcəm və xəyanəti kimdən eləyib? Onun o cür sevgisi nifrətə kim çevirib? Təbii ki, onun evində çalışan qulluqçusu. Bizim xanəndə Yaqut Qarabağlının da bax başına belə bir hadisə gəlib. O da böyük bir sevgi yaşayıb və o sevgi necə olub ki, xəyanətə? Xəyanətlə üzləşib, həmin bizim Yaqut Qarabağlının da həyat yoldaşı onu öz evində işləyən qulluqçusuna dəyişib. Bu barədə danışacaq. İnsan olur ki, sevir. Bəli, elə bir insanı sevirsən ki, bir anda bütün həyatını ona qurban vermək istəyirsən. Sevgi elə böyük hissdir ki, hər bir insan sevəndə gözəlləşir. Sevəndə hər bir şey onun üçün necə deyək, göy qurşağı kimi görsənir. Amma ki, vay o hala ki, sevgin nifrətə çevrilsin. Bir anda həmin insana vaxtilə danışdığın o sevgidən, səni çox sevirəm, sənsiz yaşaya bilmərəm, sənsiz bir saniyə qala bilmirəm. Bu sözlər bir saniyənin içində nifrətə çevrilir. Nifrətə çevriləndən də sonra insanın bütün beynindən, bunlar yox olur. Bəli, bugünkü mövzumuz sevgidən nifrətə bir addım. Keçək qonaqlarımızı sizə təqdim edək və mövzumuza başlayaq. Bəli, əziz tamaşaçılarımız, xatırladaq ki, verilişimizin baş sponsoru Andromed Tibb Mərkəzidir. Sponsor 28 mayda yerləşən Dəmir Yolu Xəstəxanasının mədə bağırsaq mərkəzinin rəhbəri İlqar Alışovdur. Mərdəkən qəsəbəsində yerləşən Andromed Tibb Mərkəzi artıq 15 ildən çoxdur ki, fəaliyyət göstərir. Sizin sağlamlığınızı düşünərək klinika, peşəkar həkim kollektivi və müasir tibbi avadanlıqlarla təmin olunub. Andromed klinikasında kliniki müayinələr, biokimyəvi testlər, hormon testləri, diagnostika, konsultasiya, hidrokolon, anzon terapiya, ginekolog, pediatr və s. xidmətlər həyata keçirilir. Gastroenterolog, invaziv endoskopist, hepatolog doktor İlqar Alışov yeni təmirdən çıxan endoskopik şöbəsində müayinələri davam etdirir. Mədə bağırsaq xəstəliklərinə məşğul olunuq, ötkisəsi, qaraciyər və düz bağırsaqda olan babasil xəstəliklərə baxırıq. Burada ağrısız şəkildə ən son texnoloji nailiyyətlər vasitəsilə mədə və bağırsaq sistemi ağrısız nəzarətdən keçirilir. Xoş gəlib, səfa gətirib bugün də mənim dəyərli qonaqlarım. Bugün mənimlə birlikdə olacaq və kimlərdir? Əziz tamaşaçılar, keçək qonaqlarımızı sizə təqdim edək. Bugün bizimlə kimdir? Andromed Tibb Mərkəzinin baş həkimi, androloq, dəri zöhrəvi həkimi Mirzə Cəfərquliyev. Mirzə həkim necədir? Şəlalə xanım, sizi və əziz tamaşaçılarımızı salamlayıram. Mirzə həkim necə ola bilər? Həmiş olduğu kimi əladır. Bəli, təşəkkür edirəm Mirzə Həkim. Birazdan sizə maraqlı sualım olacaq. Bilirsiniz ki, və əzizim Mirzə Həkim, mənim üçün siz niyə çox maraqlıdır? Axı, Mirzə Həkim də sevgi ilə belə alışır, belə necə deyim, sevgi ilə bu insanın, deyim ki, qəlbi ancaq sevgi ilə döyünür və Mirzə Həkimin də başına hansı hadisələr gəlibmi? Mirzə Həkimin də cavanlıqda, düzdür, demirəm indi qoca deyirsiniz, yəni deyirəm cavanlıqda Mirzə Həkimin də sevgisi olubmu, nifrətə çevrilibmi, yoxsa
Və onu unuda bilirmi, unuda bilmirmi? Birazdan həqiqətən Mirzə Həkim bax bu barədə də açıqlama verəcək. Çünki bilirsiniz niyə? Mirzə Həkimin hər bir mövzuda danışmağı bizim üçün çox maraqlıdır. Bəli, bugün bizimlə kimdir? Cəbrail Göyüşov, Ustad Tarzan, pedaqoq, Mədəniyyət və İncəsənət Universitetinin baş müəllimi Cəbrail Göyüşov. Cəbrail mənim, xoş gəlmişsiniz. Həqiqətən həmişə birlikdə verişin seçdiyinizə görə sizə təşəkkür edirəm və sizin ifalarınızı bir çox tamaşaçılarımız o qədər sevə-sevə izləyir və sevə-sevə bizim verilişdə çəkib mənə göndərlər və deyirlər ki, Cəbrail müəllim sizinlə birlikdə istəyir olsun və həqiqətən Cəbrail müəllim söz verib ki, ayda iki dəfə birlikdə verilişində iştirak eləyəcək. Xoş gəlmişsiniz Cəbrail müəllim. Çox sağ olun Şəhərlə xanım, çox sağ olun, var olun. Allah sizləri var eləsin. Mən sizə təşəkkür edirəm. Sizin işlədiyiniz kollektivə, Dünya Televiziyasının rəhbərinə mən öz xüsusi təşəkkürümü bildirirəm. Çox sağ olun ki, hərdən bizi yad edirsiniz, dəvət edirsiniz. Yəni bu mənada mən sizə öz xüsusi təşəkkürümü bildirirəm. Var olun. Bəli, Cəbrail müəllim, sizinlə də ümumiyyətlə həm söhbət olmaq daha da çox yaxşıdır. Mövzularla bağlı sizdə də çox maraqlı, yəni faktlar olur. İndi mənə bilirsiniz nə maraqlıdır. Yəni sizə də eyni sualı vermək istəyirəm ki, Cəbrail müəllim həqiqətən sevgisi olubmu cavanlıqda? Sizə də demirəm, yəni yaş dövrü var da. Yəni Cəbrail müəllim həmin insanı unuda bilirmi, unuda bilmirmi? Bax, bu barədə sizinlə birazdan həm söhbət olacağım. Bugün bizimlə kimdir? Nuriyə Şairə, İctimai Birliyin Sumqay Şəhəri üzrə Qadınlar Şurasının sədri. Nuriyə xanım, xoş gəlmişsiniz. Çox sağ olun, Şəlalə xanım. Üzr istəyirəm, biraz gecikdim, Bakıdan gəlirdim. Hamınızı salamlayıram, burada qonaqlarımızı salamlayıram, sizləri salamlayıram və hal-hazırda bizi izləyən bütün tamaşaçılarımızı öz salamlarımı yetirirəm. Bəli, biraz siz gecikdiniz, amma onu da deyim ki, Nuriyə xanım, bugünkü mövzumuz sevgidən nifrətə bir addım. Bax, bu barədə də sizdən həm söhbət olacağım. Bəli, əziz tamaşaçılarımız bilirsiniz ki, həmişə biz gənclərə dəstək oluruq. Bugün bizimlə kimdir? Cahangir Şəmiyev Sənin Ulduzunun yarışmasının ikincisi və Cahangir də çox istedadlı oğlandı, öz üzərində çalışır və yeni mahnıları ilə bugün bizimlə birlikdədir. Əslində Cahangir də söz vermişdi tez-tez bizim verilişdə iştirak eləməyə, amma alınmırdı və Cahangirin də buradan anasına salam deyirəm, əllərindən öpürəm, var olsun və xoş gəlmişsən Cahangir səndə. Sizi salamlayıram Şəhərlə xanım, var olun, dəyərli qonaqlarımızı salamlayıram, xalqımızı salamlayıram. Minnətdaram dəvətiniz üçün, dəstək olursunuz, var olun. Bəli, birazdan səndən də gözəl bir ifa gələcək və ilk ifa kimdən gəlsin? İlk ifa Cəbrail müəllimdən gəlsin, ondan sonra mövzumuza başlayaq.
Cəbrail müəllim, var olun, bax bu gözəl ifaya görə, buyurun, əyləşin. Mövzumuz bilirsiniz ki, sevgidən nifrətə bir addım və Mirzə Həkim, istəyirəm, bax bu barədə siz danışasınız. Şəlalə xanım, sual çətin sualdır, qabaqcadan deyirəm. Ona görə ki, sevgini hər bir kəs özünə məxsus hallandıra bilir. Mənim öz fikrimi deyirəm, yəni nə kitabdan oxumuşam, nə dəftərdən. Sevgi tükənməz olmalıdır əslində. Sevgi nifrətə keçməməlidir. Sevən insan sevdiyi insana heç vaxt nifrət eləyə bilməz. Bu o deməkdir ki, bayaq misallar deyirdiniz ki, filan kəsin sevgisi nə bilim nəyə çevrildi, başqa bir sevgi başqa şeyə çevrildi, xeyr. Əsl sevən insanın sevgisi heç vaxt tükənə bilməz, heç vaxt o nifrətə çevrilə bilməz. İstək başqa şeydir, sevgi başqa şeydir. Bir çox insanlar sevgi ilə istəyi, öyrəşməyi, nə bilim, uyğunlaşmağı səhv salırlar. Amma əslində sevgi tükənməzdir. Götürək dastanlarımızı, götürək yazıçılarımızın, yəni şairlərimizin keçmişdə yazdıqları sevgi əsərlərini. Baxın, görün, orada sevgi tükənirmi? Yox. Əlini kəsirlər, yenə sevir. Ayağını kəsirlər, yenə sevir. Bir başını kəsəndə artıq onun sevgisi tükənir. Ona görə ki, artıq o cansız olur. Yəni, sevgi belə bir şeydir ki, sevən insan əgər varsa, həqiqi sevgidən söhbət gedir. Yəni, o üzdə bayaq bir söz dediniz ki, sevən insan deyir ki, mən sənsiz yaşaya bilmirəm, nə bilim, bunlar hamısı boş söhbətlərdir. Deyən mən öz fikrimi deyirəm. Öyrəşmək ola bilər, də Mirzə Həkim? Fikrimi düz başa düşün. Öyrəşəndə insan yəni, hər söz deyir. Yəni, Şəlalə xanım, bəzən oğlanlar var ki, qıza deyir ki, mən sənsiz yaşaya bilmərəm, yalan deyir. Deyir, mən səni özümdən çox istəyirəm, o da yalan deyir. İnsan görək birinci özünə qarşı sevgisi olsun ki, başqasını sevə bilsin. Necə yəni, mən sənsiz yaşaya bilmirəm. Ay, Mirzə Həkim, insan sevəndə gözləri kör olur. Ay, yox, Mirzə Həkim, gözü heç mən də görmür. Mən sizin bu fikrinizlə razı deyiləm. Onu da sevməmsiniz. Yox, mən sizin bu fikrinizlə razı deyiləm. Ona görə ki, mən yenə deyirəm. Ümumiyyətlə, mən həyatda indi azdan çoxdan yaşım az da olsa görmüşəm. Sevgi ilə qurulan ailələrin hamısının axırı çox pis qutarır. Niyə? O, sevgi olmur. O, nəsə bir qarşılıqlı istək fason bir şey olur. O da ki, tükənir. Yəni, sevgi tükənməzdir. Mən yenə deyirəm sizə, bu sözümü düz başa düşün. Sevən insanın sevgisi tükənə bilməz. Çünki bu belə bir... İndi ola bilər Şairə xanım, mənim sözümü düzəldə, deyə ki, mən düz danışmıram, ya məsələn nə? Amma əgər həqiqi sevgidən danışırsınızsa, sevgidə tükənməzlik var. Mirzə Həkim. Tükənə bilməz. Ay, Mirzə Həkim. O heç vaxt nifrətə çevrilə bilməz. Mənim fikrimcə, sevən insan elə sevdiyi insana nifrət bəsləyər. Birazdan bu haqda da açıqlama olacaq, amma Cahangirdən gözəl bir ifa gəlsin. Ondan sonra söhbətimiz davam eləyəcək. Thank you.
Bəli, mənim gözəllər gözəlim Nuriya xanımla əz tamaşaçılarımız o qədər gözəl şeirləri var ki, bu Nuriya xanımın şeirlərini oxuduqca insan, necə deyim, romantik hisslər yaşayır. Bu xanım özü gözəl, yazdığı şeirlər gözəl, özü də nə şeirlər gəlir, gəl görəsən. Sizdən də bir sevgidən istəyirəm bu barədə bir dənə şeir deyəsiniz. Ondan sonra sizə də mənim suallarım olacaq. Sakit köma, isti ocaq bir də sən. Pıçıldayır mənə həzin nəğmələr. Qəm yükü də getdi məndən dərbədər. Sakit köma, isti ocaq bir də sən. Arzularım çin olubdu səninlə. Qış yerində bahar oldu səninlə. Nə qüssə var, nə də kədər səninlə. Sakit köma, isti ocaq bir də sən. O yerlərdə meşə, ağac, yarpaqlar, pıçıltı ilə danışırdı qovaqlar. Yağış narın pəncərəmdə axdı sular. Sakit köma, isti ocaq bir də sən. Gecə sakit danışırdı bulaqlar. Külək hərdən qapımızdan buruqlar. Gün doğmamış qaçışırdı bulutlar. Sakit köma, isti ocaq bir də sən. O komanı arzulayıb tikdik biz. Nələr görüb, nələr zillə çəkdik biz. Hər tərəfdə qohum, yoldaş təkdik biz. Sakit köma, isti ocaq bir də sən. O komada bir çıraq var, o da mən. Bəli, təşəkkür eləm Nuriya xanım. Deyir, məhəbbət nə deyim o Lvivada? Hamıya bir gözlə baxmır o da. Birinə ömür gün yoldaşı verir, birinə ömürlük gözyaşı verir. Nuriya xanım, sizin yazdığınız bax bu şeir Nüsrət Kəsəməlinin üslubundaydı. Həqiqətən bilirsiniz ki, bizim, yəni o yol idi, o nəfəs idi. Bizim, yəni Allah ona rəhmət eləsin. Həqiqətən onun deyim ki, onun şeirləri ilə böyümüşük. Həqiqətən çox gözəl şeirdir. Və Nuriya xanım, buyurun. İstəyirəm Nuriya xanımdan öyrənəm, biləm. Sevgisi nifrətə çevrilibmi, yoxsa yox? Bu barədə danışmaq üçün düşünürəm ki, böyüklərdən üzr istəyirəm. Bəlkə də mən onların qarşısında danışmaq biraz, belə deyək, ayıb olar. Amma əgər sual verildisə, mən də bir şairə xanım olaraq, bir xanım olaraq, ələxüsus bir xanım olaraq sizin sualınıza cavab verməyə məcburam. Xeyr, mənim əslində sevgidən də üstün bir hiss var, o bağlılıqdır. Sevgini bayaq Mirzə doktor çox sağ olsun, çox diqqətlə dinlədim, çox gözəl sizin sualınıza cavab verdi. Amma mən də öz növbəmdə bir xanım olaraq, biraz xanımlar tərəfdən yanaşacağım buna. Deməli, sevginin ən böyük rəqibi var. Düşməni var. Onlar üz-üzə dayanmış iki düşməndir. Qısqanclıq? Xeyr, bunun biri sevgidir, biri xəyanətdir. Amma bunu deyərdim ki, xəyanət çox güclü düşməndir. Sevgi çox incədir. Xəyanəti sevgi bir dəqiqəyə məhv eləyir. Amma bu o demək deyil ki, bir ömrü tamamlamaq və yaxud da qırıb atmaq, bunlar mümkün olmur. Və bağlılıq deyən hiss var, o sevgidən daha ötə, daha belə deyək, güclü bir hissdir. Mən deyərdim ki, bağlılıq sevgidən çox gözəl bir şeydir. Bən Nuriya xanım, axı mənalı ömür yaşamaq, mənalı sevgi ilə yaşamaq hər bir insanın talihinə yazılmır axı. Razısız. Yəni, sevənlər olur, bəlkə də onun 99%-i, ya yarısı qismət olur, yarısı qismət olmur və sonra insan hansısa yaşında gedir, sevgisini başqa yerdə tapır. Bəs bu necə? Bəli, insan həyatı iki hissəyə bölünür. Yəni, vaxtında yəni, qarşılaşmır. İlk bahar və son bahar. Hər kəs mütləq həyatında o sevgini yaşayır, amma ömrün hansı çağında gələcək, o bəlli deyil.
İnsan hər yaşda sevə bilər, insan hər yaşda aşiq ola bilər, amma bu biraz daha çox kişilərə mənsub bir şeydir. Xanımlar üçün deyilməz bu, xanımlar üçün xanımlıq, bağlılıq hər şeydən üstündür. Yəni, əz tamaşaçılarımız Nuriyə xanım dedi ki, sevginin biri bahar olur, biri də qış olur. Bəli, Cəbrail müəllim, bəs siz necə? Cəbrail müəllim, sizin sevginiz nifrətə çevrilibmi? Və yaxud hansısa bir xanım sizin nifrətinizə tuş gəlibmi? Yoxsa siz xanımın nifrətinə tuş gəlmisiniz? Yoxsa xanım sizi sevib, siz ondan ayrılmışsınız? Bu barədə istəyirəm danışın. Bilirsiniz, Şəlalə xanım, biraz yanımın mövzu biraz qəlizdir, çox ağır mövzudur. Bəs əks qüvvələrin təsiri olanda necə? Alır axı, Cəbrail müəllim. Cəbrail müəllim, siz axı, həqiqətən, bilirsiniz necə, musiqi insanın, bilir, ruhun, insanın ruhunun qidasıdır və insan sevgi ilə, musiqi ilə birlikdə yoğrulur. Axı, mən bilirəm axı, Vallahi Cəbrail müəllim. Mənim həyatımda çox əziyyətlər olub. Bəli. Yəni, elə anlar olur ki, yəni, maddə baxımdan imkansız da olmuşuq, az da qalmışıq, nə bilim, Yəni, bu, biraz uzun söhbətdir. Mən vaxt, o verilişin vaxtına görə bu, biraz çox danışa bilərəm, yəni bu haqda. Amma Allahın köməkliyi ilə hər şeyə dözmüşük. Çünki aramızda sevgi olubdur, inam olubdur. Hər şeyə dözmüşük. İndi əfsuslar olsun ki, indi eşidirik də müəyyən. İndi, yəni, bu məlum məsələdir ki, bunu gizlətmək mənası da yoxdur. Görürsən, ay, biri deyir ki, ay, qazanc olmadı, ya az qaldı, ya tok qaldı, ya sus qaldı. O bahanədir, orada sevgi yoxdur. O hissdir, hissdir, gəlir ötəli bir hissdir, ona mən o sevgi kimi baxmıram, o əsl məhəbbət kimi baxmıram, o ötəli hissdir. İndi baxırlar, vuruldu, hə, üç gün, beş gün yarlar getdi, yəni bəhanələr, o deyir, yarpaq ağaçda qalmırsa, düşürsə deyir, bəhanədir, külək deyir, ona bir bəhanədir, məsələ var belə bir. Yəni, bəhanələr lazım deyil, əsl sevgidə, təmiz sevgidə, ağıldan sevəndən sonra sevgidə nifrət. Nifrət əgər yaranarsa, mənə gəlir ki, o axır nöqtədir o. Yəni, sondur. Cəbrail müəllim, belə başa düşürəm. Bir də özür istəyirəm, Şələ xanım. Yəni, sevdiyim insan olub, söhbət o qarşıt insanmasından getmir. Məsələn, hörmət elədiyim bir şəxsiyyət olub sənətinə, özünə. Bəli, məndə olub, mən demirəm. Amma qismət olmuyor. Elə bir hərəkət eləyib ki, yəni, dahi bir şəxsiyyətdir mən, yenə deyim. Yəni, siz ona o vaxtı, Cəbrail müəllim, sözünüzü bağlan kəsim. O vaxtı, yəni, həmin onu deyir, sizə xanım olub. Bax, mən bunu istəyirdim, Mirzə Həkim bayaqları açıqlamaq vermək istəmədi. Bu, anlası iş deyil ki, Mirzə Həkimin həyatında sevgisi olmayıb, ya o nifrətə çevrilməyib. Yəni, sizin sözünüzdən belə başa düşdüm, Cəbrail müəllim. Həmin xanıma siz demişsiniz ki, əl açıb göylərə fəryad elərəm, səni sevməkdən heç də bezmərəm. Amma axırda elə olur ki, bu xanım Cəbrail müəllimə nifrət, yəni sevgisinə aparır, xəyanətə çevirir. Sonra da neynəsin? Cəbrail müəllim də gəlir oturur, bax düşünür, deyir, yaşadıq bir ömrü səninlə qoşa, az qaldı ay qız, sənin sevgindən ağlım çaşa. Bəli, elə də olur. Olub. Elə də olur, həyatda olur. Yəni, mən özümdə yox, əstəfurullah. Yəni, mən təkəbbür etən əzaqı, yəni, sadə səmimi olmaq lazımdır. Olur, eşitmişəm, yəni, görmüşəm, şahidi olmuşuq. Elə də olur, amma mənə gəlir ki, yəni, o əsr sevgi deyil. Mən o təkrarçılıq eləmək istəmirəm. Əsr sevgidə, yəni, nifrət ola bilməz. Əgər olursa, yaranırsa, demək olar ki, o sondur. Bəli, təşəkkür eləm Cəbrail müəllim. Birazdan sizə yenə sualım olacaq. Əziz tamaşaçıları, xatırladaq ki, verilişimizə Andromed Tibb Mərkəzinin baş sponsoruna baxırsınız. Sponsor 28 mayda yerləşən Dəmiryol Xəstəxanasının mədə bağırsaq mərkəzinin rəhbəri İlqar Alışovdur. Mərdəkan qəsəbəsində yerləşən Andromed Tibb Mərkəzi artıq 15 ildən çoxdur ki, fəaliyyət göstərir. Sizin sağlamlığınızı düşünərək klinika, peşəkar həkim kollektivi və müasir tibbi avadanlıqlarla təmin olunub. Andromed klinikasında kliniki müayinələr, biokimyəvi testlər, hormon testləri, diaqnostika, konsultasiya, hidrokolon, anzon terapiya, ginekoloq, pediatr və s. xidmətlər həyata keçirilir. Gastroenterolog, invaziv endoskopist, hepatolog doktor İlqar Alışov yeni təmirdən çıxan endoskopik şöbəsində müayinələri davam etdirir. Mədə bağırsaq xəstəliklərinə məşğulluq, ötkisəsi, qaraciyər və düz bağırsaqda olan babasil xəstəliklərə baxırıq. Burada ağrısız şəkildə ən son texnoloji nailiyyətlər vasitəsilə mədə və bağırsaq sistemi ağrısız nəzarətdən keçirilir.
Arzu edirəm sənə. Bəli, bu ölməz Şəfiqə Axundovanın əsəridir. Allah ona rəhmət eləsin. Həqiqətən çox dəyərli sənətkarımız idi. Və onun da sevgisi nifrətə çevrilib. Erkən bilirik ki, yəni ailə, yəni qursa da tez ayrıldı, uğursuz alındı.
Oğlu Talehin də sevgisi hətta nifrətə çevrildi. Yəni bunu hamı bilir, nişanını qaytardı və Şəfiqə xanım həqiqətən dəyərli sənətkar olub və mənim də bir çox, yəni həmişə də müsahibələrimdə onu qeyd edirdim. Allah ona rəhmət eləsin, həqiqətən çox gözəl ifadədir. Ay Mirzə Həkim, deyirəm ki, Tanrı bütün insanları bir yaradır. Sadəcə aşiq olanları niyə fərqli yaradır, ay Mirzə Həkim? Şəlalə xanım, fərqlilik olmasa həyatın ləzzəti olmaz. Bəli. Fərqlilik olmalıdır. Atalar misalı var, deyir ki, pis olmayınca yaxşının qədrini bilməzsən. Sevgidə yaş fərqli necə olmalıdır? Var valideyn sevgisi, var evlad sevgisi, var Allaha olan sevgimiz. Yəni bunlar var qarşıda istədiyimiz xanıma sevgimiz və s. Yəni bu sevgilər cürbəcür olduğuna görə bunun yaş həddi də cürbəcür olur. Məsələn, 12-13 yaşında uşaq durub desə ki, mən kimisə sevirəm, yəni normal sevgidən söhbət gedir də, əlbəttə ki, bu gülünç çıxar. Çünki 12 yaşında, 13 yaşında uşaq hələ başa düşmür ki, sevgi nə olan şeydir. Demək, bu sevgini dərk edə bilməyərək deyir, sevirəm. Amma əslində o sevmir. O, sadəcə olaraq cinsi yetişkənlik dövridir. Ya, kimsə xoşuna gələ bilər və s. və s. Bu, başqa bir sevgidir. Deyirəm ki, ay Mirzə doktor, yaxşı ki, deyir, zaman məsafə çətinliklərini bilirsən də neynir. Onlar həmişə göstərir ki, kimi sevir, kimi dostu. Mən Mirzə həkim, axı sizə başqa sual verdim, ay Mirzə həkim. Yox, Şəlalə xanım, siz bugün mənə çox sual verirsiniz ki, mən neysə açım kökün burada. Sevgidə yaş fərqi problem yaradır mı, yoxsa yox, bax bunu bilmək istəyirəm. Sevgidə yaş fərqi, əlbəttə ki, yox. Yox. Yəni, sevgidə yaş fərqi ola bilməz. Yəni, ola bilər ki, 20 yaşında məsələn qız 55 yaşında kişiyə vurulsun, yəni sevsin onu. Və yaxud əksinə, 60 yaşında bir xanım, 30 yaşında bir insanı sevsin, yəni kişidən söhbət gedir. Əgər bu sevgi əsl sevgidirsə... Mənim redaktorum sevir, günü-gündən gözəlləşir. Prodüserim sevir, günü-gündən... Yox, sevib, ailə qurub, günü-gündən gözəlləşir. Yəni, prodüserimiz, bax, bu günləri gələndə görsə necə siması gülür. Bax, mən sizə açıq deyim, mənim xəstəm olub. Zarafat çətinmişəm qadına, deyirəm ki, kişinin səni hərdən bir döyür, deyir, həkim, məni sevməsə döyməz ki. Belə şeylər də var, yəni, həqiqətən deyirəm, yəni, mənim gündəlik demək olar ki, rasyonumda olan suallardır. Və yaxud, məsələn, olur ki, kişi deyir ki, qadın məni sevməsə, mən evə girəndə ürəyə gedməz. Məsələn, adı bir sadisədir. Bu, başa düşmür ki, bu sevgidən deyil, o sənə olan qorxudan ürəyə gedir. Mirzə, şimdi biz ruhu xəstəlikdən necə yaranır? Bax, bilirsiniz ki, sevgidən dəli olanlar var. Ruhu xəstəxanada yatanlar var. Axı, mən bu barədə əvvəldən danışdım. Leyli və Məcnun. Həkimsiz. Leyli və Məcnun. Leyli Məcnundan yox, Leyli Məcnundan onsuz onu yetərincə hamı bilir. Hamı Xosrov və Şirini də oxuyub, hamımız onu bilirik, Əsli Kərəmi də bilirik. Amma bugündən danış, bax bugündən Mirzə Həkim. Şəlalə xanım, bugün sevgidən dəli olub çöllərə düşən anormal insanlardır. Mən sizə açıq deyim. Niyə görə? Həm ətraf mühit bir balaca, normal, anormal həyat tərzi. Üçüncü, uşaqlıqdan qeyri-düzgün verilən tərbiyənin nəticəsi, yəni bu tərbiyəsizlik deyil, düz başa düşün məni. Evladı həyatda, gələcəkdə həyata yetişdirmək üçün tərbiyə lazımdır, ailə tərbiyəsi lazımdır. Bəzən elə valideynlər müdaxilə edir ki, oğlanın həyatına, Nuriyə xanım, Cəbrail müəllim, yəni, deyir ki, öz xalan qızını almalısan, ya əmin qızını almalısan. Yəni, sevdiyini almır, sonda da oğlan da bilirsiniz ki, yəni, bunu yaşayır, axırda ailə dağılır. Yəni, necə xatirinə ailə qurur, valideynlərin xatirinə ailə qurur, amma sonra öz sevgisini kənarda axtarır. Bəli, ümumiyyətlə, axsaqqalların sözü ilə ailə quranlar xoşbəxt olur, amma o qabağa aiddir. Hindi müasirlik dövridir, özünüz də qəşəyin bilirsiniz. Yəni, bu televizirsiz, nə bilim,
kamerasız, telefonsuz olan dövrlerde siz diyen idi. İndi müasirliği dövrüdür. Her hansı bir insanı bilmek istiyorsan, mesela flankesin kızı var. Oğlan girir Instagram'a, girir Face'e, girir oraya buraya. Kürsü şekilleri var orada. Bəli, hemen o kızın hakkında bütün malumatını topluyor. Ve ya he değil ya yok değil. Məni məndən aldın bir gün, bunun üçün gəlmişdin sən. Ürəyimə bir iz saldın, bunun üçün gəlmişdin sən. Mən özümü tanımıram, yad olmuşam öz-özümə. Sualların içindəyəm, boğuluram, bunun üçün gəlmişdin sən. Həyat məni çox sınadı, bəzən oldu sağa-sola yırğaladı. Amma bu cür mənə heç vaxt qıymamışdı. Məni sən tək bir qüvvə ilə vurmamışdı. Düşünürəm, bu sınaqdan çıxa bilsəm, özümü çox qınayıram, bu qınaqdan çıxa bilsəm, burulğanın içindəyəm, oradan bir gün çıxa bilsəm, rahat ölüb bu dünyadan gedərəm mən. Sizi burulğana salan kimdir? Etiraf edin. Bax bu şeir məni şəxsən burulğana saldı. Buyurun, açıqlama istəyirəm. Şəlalə xan, mən bu şeiri bəlkə bir 15 ildir yazmışam. Qoy bunun açıqlamasını verim ki, tamaşaçılara da aydın olsun. Bir xanım var idi. Təbii ki, mən xanımlarla çox işləyirəm. O xanımın həyatını mən öyrənəndən sonra bu şeir öz-özünə yarandı və həqiqətən o xanımı dinləyəndən sonra bu şeir yaranıb. Bir xanımın həyatıdır, bir xanımın keçirdikləridir və onun mənə danışdığıdır. Mən rahat bəlkə köçərəm, burulğandayam filan. Bax, inanın ki, ondan yaranmış bir şeirdir. Mənim şeirlərimin böyük şairlərdən mən üzr istəyirəm, şairələrimizdən üzr istəyirəm. Mən 12 yaşında şeir yazmağa başlamışam, 12-13 və ilk şeirimi anama həsr eləmişəm. Və illərdir şeirlərimi sanki qısqanmışam. Heç kimə göstərməmişəm, heç kimə oxutmamışam və artıq zamanı gəldiyini düşündüm. Düşündüm ki, artıq onları tamaşaçıların ixtiyarına vermək zamanıdır. Bəlkə də illər öncə bunu etsəydim, bu qədər gözəl qarşılanmazdı. Mən çox təşəkkür edirəm bizim diqqətli tamaşaçılarımıza, bizim diqqətli sizi kimi gözəl aparıcılar, televiziya işçiləri ki, dəyərləndirirsiniz. Və hər şeirim, bunu deyim ki, hərəsinin bir tarixi var. Heç biri heç nədən yaranmayıb, mütləq ki, bir kökü var. Şeirləri qısqanırsın mı? Yəni, bəzi insanlar var, kişiləri qısqanır, əziz tamaşaçılar. Bəli, bəli, qısqanıram. Bəli, amma bizim Nuriyə xanım, gözəl xanım yalnız şeirlərin qısqanır. Bəli, bəli, mən açıq etiraf edirəm ki, mən şeirlərim, bilirsiniz, mənim hisslərimdir, duyğularımdır. Mən onları ərsəyə gətirən bir insanam və bəlkə ona görə illərdir mən onları çıxartmadım üzaraya. Qısqanıram, amma hal-hazırda kimsə bir azca da olsa, bəhrələnə biləcəksə, mən onu eləyə bilirəmsə, bu artıq mənim üçün bir rahatlıq verir. Kimsə orada özü üçün bir misra tapsın. Bəli, Nuriyə xanım, təşəkkür edirəm. Həqiqətən çox maraqlı söhbətimiz yəni burada gedir. Əziz tamaşaçılarımız və veriliş boyu bizim dəyərli Mirzə Həkimin də nömrələri bax burada yazılacaq. Mirzə Həkimlə əlaqə saxlamaq istəyirsinizsə, Andromed Tibb Mərkəzinə yaxınlaşa bilərsiniz. Və bizim İlqar Həkim də 28 mayda yerləşən Dəmir Yol Xəstəxanası Mədə Bağırsaq Mərkəzinin rəhbəri hazırda bizimlə birlikdə olmur. Ona görə ki, əməliyyatdadır və İlqar Alışovla da, yəni səhətinizdə bir problem varsa, İlqar Həkimin də nömrələri veriliş boyu, bax, burada yazılır, buyurub əlaqə saxlaya bilərsiniz. Və sonuncu sualım, istəyirəm mən Cəbrail müəllimə deyəm. Cəbrail müəllim, həyatda dərs almağı bacaran insan xoşbəxtdirmi, yoxsa yox? Bax, bu barədə istəyirəm ki, danışasınız. Bilirsiniz, belə bir deyim var, mən Səfrənin Məsari Səturun sözüdür, ən böyük məktəb həyat məktəbidir. Bəli. Həyatdan dərs ala bilməyən kimsəyə heç kim dərs verməməlidir. Əgər versən, əməyin hədərə gedəcək. Ən böyük məktəb həyat məktəbidir. Həyat məktəbindən mən ondan yuxarı heç nə deyə bilmədim. İnsan həqiqətən də həyatda müxtələşir.
Enişte yoxsa yollar var. Gezi tezi ne vaxtsa ayılırsan. Ayılırsansa o ona da şükür. Bəzən də Cəbrayil müəllim gec olur ayrılmaq və həqiqətən söhbətimiz deyim ki, daha da belə maraqlı olar. Axır artıq verilişimizin bilirsiniz ki, sonuna çatanda bizim dəlli həkimimizə həkim barəsində, yəni tibbi sual vermək istəyirəm. Buyurun Mirzə həkim, istəyirəm bax bu barədə danışasınız ki, dəridə qaşınmalar, yəni bir çox qaşınmalarla əlaqə, həqiqətən çox əlaqə saxlayırlar. Bu nədən irəli gəlir? Dəri xəstəlikləri dedikdə, ümumiyyətlə dəri xəstəlikləri elə bir xəstəliklərdir ki, bizim bir professor vardı, gözəl bir sözü vardı, deyirdi ki, dəri xəstəliyi heç vaxt sağalmır, amma xəstə ondan heç vaxt ölmür. Yəni ki, bu əlbəttə ki, deyimdir, amma əslində bir çox dəri xəstəliklər var ki, tamamilə sağalır, sadəcə olaraq əvvəlcədən onun müayinəsi və müalicəsi düzgün gedir. Baxın, mən bugün bir xəstə gəlib mənim yanıma, Pullu Dəmirovla. Qaşınır, demək, bədən bütün yara qabıq içində. Deyirəm ona ki, kim səni malcə eləyib, sayır bir 20 həkimin adını. Demək, buna belə bir məlhəm var, onu veriblər, adını deyə bilmirəm efir vasitəsini. Deyiblər, ged bunu çək, yaxşı olacaq. Sadəcə olaraq o məlhəmi çəkmək ancaq və ancaq 10-12 gün. Ondan artıq sürtmək olmaz. Və onu sürtəndə artıq orqanizm öyrəşir o cür hormonal məlhəmlərə, yəni mazlara. Ondan sonra o xəstəni adi davadərmanla müalicə etmək çox çətin olur. Görürsünüz ki, yanaşmadan çox şey asılıdır. Yəni, mən həmişə deyirəm, ay həkim, əgər görürsən ki, xəstəyə olan diaqnozu qoya bilmirsənsə, müayinə et. Müayinədən çıxan cavablara uyğun sən onun müalicəsini et. Yoxsa yalandan o diaqnoz qoyub, yalandan da müalicə etmək, onun axırı gətirib çıxarır insanın xroniki xəstəliklərinə. Yəni, dəri xəstəlikləri özü də var kəskin formalı, var xroniki formalı və s. Məsələn, biz həmişə deyirik, vitiliqa, alalıq xəstəliyi. Bu, genetik xəstəlikdir. Bu, hələ bunun müalicəsi dünyada heç yerdə yoxdur. Düzdür, bəzi insanlar... Gülmək üçün də olsa deyəcəm, İnstagramda paylaşırlar ki, biz artıq vitiliqanı tam müalicə edirik və psoriazı müalicə edirik. Bunlar hamısı yalan və cəfəngiyatdır. Əlbəttə, heç vaxt bunun müalicəsi yoxdur, hələ ki, tapılmayıb. Bir-iki dava dərman var hansı ki, istifadə edirik. Sadəcə olaraq bir bağlaca qabağını almaq, amma tam müalicə qeyri-mümkündür. Bəli, mən psoriaz xəstəliklərini müalicə edirəm necə? Qoymuram müalicə edə-edə xəstəlik qayıtsın. Buna mənim gücüm çatır. Amma mən deyə bilmərəm ki, bu dərmanları get qəbul edə, bundan sonra səndə psoriaz xəstəliyi olmayacaq. Bu genetik xəstəliyidir, yəni nəsildən ötürülən bir xəstəliyidir. Budur, vitiliqadır. Bu dəqiqə hal-hazırda ən çox bizə müraciət edən xəstələr övrə xəstələridir. Övrə bir çox insanlar övrəni allergiya ilə səhv salırlar. Tamam, fərqli şeylərdir. Daha doğrusu mən deyərdim ki, övrə xəstəliyi səbəbi məlum olmayan dəri xəstəliyidir. Çünki oturduğun yerdə insan bir də görsən başladı, el arasında belə bir söz var deyir, pul-pul səpməyə. 2, 3, 5, 10 dəqiqədən sonra heç bir dava dərman qəbul etmədən o səpkilər keçir gedir. O qarın nahiyyələrində Mirzə Həkim ona çox rast gəlmək olur və bu barədə də bizim bir tamaşaçımız mənə yazmışdı. Bir də görürsən ki, yəni bədən buradan bütün aşağı qıpqırmızı özü böyük pul kimi səpkilər. Bəli, böyük, xəritə kimi. O nədən əmələ gəlir ki, o keçicidir yoxsa yox? Xeyr, Şəlalə xanım, bu psixoloji da ola bilər. Əsəbdən ola bilər, stresdən. Bəli, stresdən, əsəbdən ola bilər. Hər hansı bir zaman keçirdiyi infeksiyon xəstəliyindən ola bilər, hər hansı bir zöhrəvi xəstəliyin fəsadı kimi ola bilər və s. Yəni, bunun səbəbləri o qədərdir ki, mən onu sadalasam, bizim bu verilişi görək ancaq mənə əsir eləyəsiniz. Ona görə bu cür genetik xəstəliklər ki var, əlbəttə bunların səbəbi aydınlaşdırılmamış o cür xəstələrə müalicə yazmaq qəti qadağandır. Səbəb, yəni psoriaz xəstəliyi bəzi insanlarda qaraciyər problemi olur, bəzilərində öd olur, bəzilərində mədaltı vəzdə olur, bəzilərində böyrək xəstəlikləri, bəzilərində reumatizmanın fəsadı kimi psoriaz özünü göstərə bilir. Görürsünüz, nə qədər səbəb var və onun səbəbini araşdırmaq üçün
xəstə müayinə olunmalıdır, düzgün müayinə olunmalıdır ki, müalicəsi də düzgün olsun. Yəni, bunların hamısını nəzərə alaraq, əlbəttə, mən burada qısa, konkret danışıram. Amma bəzi dəri xəstəlikləri var ki, tamamilə müalicə olunan xəstəliklərdir. Yəni, bunun rəngbərəng dəmirovdur, adi kəmərləyici dəmirovdur və s. Yəni, dəmirovlar da cürbəcür, 78 növü var. Onları bir-bir saymaqla qutarmaq bilmərik. Sadəcə olaraq, müalicə etməmişdən qabaq, xəstə müayinə olunub, sonra müalicə olunmalıdır. Mənim həmişə sözüm budur. Buyurun. Bəli, təşəkkür edirəm hər birinizə. Bax, bugün mənimlə birlikdə oldunuz. Artıq vaxtımız bitir. Daha da istəyərdim sizinlə, bax, belə maraqlı bir söhbətimiz davam eləsin. Bəli, baxımsız xanım yoxdur. Hər bir xanım gözəl görsənmək istəyir. Bunun üçün də nə etmək lazımdır? Sumqayıt şəhərində yerləşən 29-cu məhəllə, bina 13-14-də yerləşən Solmaz xanımın yanına getmək lazımdır. Dəyərli bacım, təşəkkür edirəm. Əziz tamaşaçılarımız, sonda onu demək istəyirəm ki, bugün həqiqətən sevgidən nifrətə bir addım. Çox maraqlı bir mövzuydu. Hər bir insan həyatda sevir, hər bir insanın nifrətinə kimlərsə rast gəlir və mən onu bunu da qeyd edə bilərəm ki, bəzən insanın sevgisi, əslində mənim qonaqlarım bundan da danışmalıydı, amma danışmadı. Bəzən insanın sevgisinin nifrətə çevrilməsinin səbəbkarı, Nuriyyə xanım, bürclərə də aiddir. Məsələn, əqrəb bürcü götürək. O qədər çox çətin bürcdür ki, istədiyi anda bu dəqiqə dəli kimi sevə bilir və dəli kimi də bir saniyədə nifrət edir. Yəni, mən şəxsən bir saniyədə sevdiyim insana bir saniyədə də nifrət edə bilərəm. Bu mənim bürcümdəndir. Xeyr, Şəlalə xanım, o bürcdən deyil. Siz sevsəydiniz, nifrət eləməzdiniz. Mən bu sözün üstündə deymişəm, deyirəm, deyəcəm. Bəli, Mirzə həkim, siz axır deyirəm, axı, bugün mənim istədiyim suallara düzgün cavab vermədiniz. Mən bugünlər etiraz eləyirəm. Mirzə həkim həqiqətən bütün suallardan yan ötdü. Amma növbəti həftə hansı mövzu ilə Mirzə həkimə yenə müraciət eləyəcəm, onu siz tamaşaçılarımız görəcək. Bəli, əzizlərim, həyatda hər birinizə sevgi arzu eləyirəm. Həqiqətən sevgi gözəl bir hissdir. Hər birinizə xoşbəxt olmağınızı arzu eləyirəm və həqiqətən çalışaq, sevək, sevilək. Amma nifrətdən uzaq olaq. Vay o hala ki, nifrətə kimsə tuş gəlsin. Bəli, Cəbrayil müəllim, sonda sizdən gözəl bir ifa gəlsin. Thank you.